Azərbaycanın müharibə tarixini iki hissəyə bölsək, 90-93-cü illərdəki Qarabağ müharibəsi və 2020-ci ilə qədər davam edən aprel-tovuz döyüşlərini də əhatə edən Ermənistanla olan atışmalar uyğunlaşır. Bu döyüşlərdə torpaq bütünlüyümüzü qorumaq üçün Azərbaycan yüzlərlə şəhid verib və Azərbaycanda indiyə qədər toplam 111 nəfər milli qəhrəman adı almışdır. Lakin daha sonra Sürət Hüseynov və Rasim Əkbərov milli qəhrəmanlıq adından məhrum edilmişdir. Hər bir şəhidimiz qanının son damlasına qədər ölkəsini qorumuşdur. İçlərində 3 nəfər, Albert Aqarunov, Mübariz İbrahimov, Polat Həşimov nisbətən daha çox tanınanlardandır. Albert Aqarunov 1969-cu ildə Bakının Əmircan qəsəbəsində Yəhudi ailəsində anadan olub. O, hərbi xidmətini Gürcüstanda tank komandiri olaraq tamamlayıb və Bakıya qayıdaraq maşınqayırma zavodunda işləməyə başlayır. Lakin müharibənin başlaması ilə işini ataraq könüllü olaraq orduya yazılır. Onun ailəsi erkən yaşda Aqarunovun həyatını riskə atmasını istəmirdi və dolayısı yolla onu müharibəyə getmək fikrindən çəkindirməyə çalışsalar da, Aqarunov cəbhəyə yollandı. O, burada tank komandiri təyin edildi. 1992-ci ildə Şuşaya ilk girməyə cəhd edən erməni tankına flagman tank kimi şəhərə asılmalı olan fəxri erməni bayrağı verilmişdi. Bu tankın komandiri erməni tankçısı olan Qagik Avşaryan idi. Lakin Avşaryanın tankı Şuşaya girməyə cəhd elədiyi anda Albert Aqarunovun tankı tərəfindən vurulur. Nəticədə Avşaryan da daxil olmaqla 3 erməni öldürülür. O Xankəndi, Daşaltı, Cəmilli istiqamətində gedən döyüşlərdə erməni işğalçılarının xeyli canlı qüvvəsini, zirehli texnikasını məhv edib. Düşmənin iki tankı bir-birinə yaxınlaşan zaman Aqarunov bir mərmi ilə iki tankı da vururdu. Buna görə bu metod döyüş yoldaşları tərəfindən Yəhudi Buterbrodu adını alıb. Ermənilər onun başına 5 milyon rubl pul mükafatı qoymuşdular. Hələ danışa bir bura baxıyorum. Adın nədir sənin? Albert. Yahudi. Ona görə mən bu torpaqda yaşayıram. Doğulmuşam burada, yaşayıram da burada. Ay, heç nə məcbur eləmir. 1992-ci ildə Şuşa uğrunda gedən döyüşlərdə şəhid yoldaşlarının cəsədini kənara çəkmək üçün tankdan çıxan zaman snayper gülləsinə tuş gələrək həlak olur. Şuşanın işğalından sonra ermənilər Afşaryanın yanmış tankını bərpa edib təpənin başında Şuşaya tuşlanmış vəziyyətdə qoyublar. Mübariz İbrahimov 1988-ci ildə Biləsvər rayonunda anadan olub. 2005-ci ildə orta təhsilini başa vurub hərbi xidmətə çağırılır. Hərbi xidmətini daxili qoşunların ən salih hərbi hissəsinin xüsusi təyinatlı bölüyündə başa vurub. Bir müddət sonra öz arzusu ilə cəbhə bölgəsində hərbi hissələrdən birində xidmət etməyə başlayıb. 18 iyun 2010-cu il tarixində gecə saat 23:30 radələrində mübariz tək başına iki ordu arasında 1 kilometrlik minalanmış sahəni keçir. Ermənistan silahlı qüvvələrinin çox sayda əskər və zabitini gözlənilmədən birinci həmlədə məhv edir. Sonra isə düşmənin öz silahlarını özünə qarşı istifadə edərək 5 saat onlarla təkbətək döyüşür. Düşməni ağır itkilərə məruz qoyur, onların zəif cinahlarını üzə çıxarır və səhər saatlarında qəhrəmancasına şəhid olur. Ermənistan onun cəsədini yalnız 141 gün sonra təhvil vermişdir. Şəhid olduqdan sonra ata və anasına yazdığı bu məktub üzə çıxır. Polat Həşimov. Əslən qəbələli olan Polat 1975-ci ildə Sumqayıt şəhərində anadan olub. Həyatı döyüşlərlə keçib və 2001-ci ildən bu yana 12 dəfə medalla təltif olunub. 2016-cı ilin aprelində cəbhə boyu baş verən döyüşlər zamanı Talış qəsəbəsinin alınmasında birbaşa iştirak edib. Həmin döyüşdə yaralanmışdır. Bundan sonra ona general-mayor hərbi rütbəsi verilir. 2020-ci il iyulunda Tovuz istiqamətində baş verən şiddətli döyüşlər zamanı Ermənistan silahlı qüvvələrinin hücum cəhdinin qarşısını alarkən şəhid olur. Bununla o, İsmət Qayıbov və Məhəmməd Əsədovdan sonra Qarabağ müharibəsində həlak olan 3-cü Azərbaycan generalı oldu.